nümayişi Azercell təqdim edir. AFFA'nın təşkilatçılığı ilə ilk dəfə olaraq ölkəmizdə keçirilən UEFA'nın pro kateqoriyalı məşqçi kurslarının ilkin mərhələsi davam edir. İsveçrəli mütəxəssis Fritz Schmidt'in rəhbərliyi etdiyi kursların bu mərhələsində yüksək səviyyəli futbolda müasir tələblər, koordinasiya, sürət, güc, partlayışlı güc, dözümlülük, bərpa, rehabilitasiya, zədələrə qarşı profilaktika və qidalanma mövzuları daxildir. Bu seminarın keçirilməsi ilk növbədə AFFA rəhbərliyinə öz minnətdarımızı bildirir ki, ilk dəfə olaraq Azərbaycanda da bu pro kateqoriyası keçirilir və biz məşqçilər artıq qıraqda yox, öz ölkəmizdə bunu əldə edə bilərik. O ki, qaldı mütəxəssisə, yəni çox güclü bir mütəxəssis gəlibdir. İlk gündən biz bunu bütün məşqçilər hiss edinir. Hiss olunur ki, həqiqətən də profesionaldır və dəqiqliklə həm nəzəri, həm praktiki məşğələlərdə öz fikrini bizə çatdırır. Əsasən səhərlər biz nəzəriyə keçirik, amma günortdan sonra praktiki. Bu bilirsiniz ki, məşqçilər kursunun ən böyük pik nöqtəsidir. Gücəl sürətə, dözümlülüyə aid çoxlu-çoxlu maraqlı şeylər var. Bilirsiniz, futbol dinamikadır və futbol bütün inkişaf edir, dayanmır yerində. Və bugünkü kursda bizə olduqca böyük və belə keyfiyyətli məlumatlar almaq sadədən çox, mən deyərdim ki, ən yaxşı kurslardan biridir. Mən bu kurslardan Rusiyada, Ukraynada görmüşəm, ancaq hal-hazırda burada keçirilən kurs mənə elə gəlir ki, daha keyfiyyətli, daha belə deyək ki, bugünkü günün tələblərinə uyğun olan bir kursdur. Öncədən mən AFFA rəhbərliyinə öz minnətdarlığımı bildirirəm ki, yəni bu kursları Azərbaycanda təşkil edib, bu ilk kurslardır ki, biz bu kurslarda iştirak edirik. Əvvəllər bildiyimiz kimi biz bunu xarici ölkələrdə bu kursları keçirdik. İkincisi də ki, bu gələn bizim instruktor məşqçimiz bizə fiziki hazırlıqdan məşqlərin keçməsindən bəhs edir. Bunun məruzələri və gördüyünüz kimi praktikada da bizə göstərir, bizim üzərimizdə işləyir ki, yəni ki, biz öyrəndiyimiz bu fiziki hərəkətləri komandada olanda uşaqları üzərində tətbiq eləməyik.